Fevralın 24-ü 25-ində ATƏT Parlament Assambleyasının hibrid formatda qış sessiyası keçiriləcəyi. Azərbaycanın ATƏT Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri, qurumun vitse-prezidenti Azayquliyev sessiyada iştirak etmək üçün Avstriyanın paytaxtı Viyana'ya səfər edəcək. Fevralın 23-ündə isə Azərbaycanın ATƏT-dəki daimi nümayəndəliyi və ATƏT-də Beynaxalq Münasibətlərin Təhlili Mərkəzinin birgə təşkilatçılığı ilə Xocalı soyqurumuna həsr olunan konfrans keçiriləcək.